Daxili İşlər Nazirliyi, Baş Dövlət Yol Polis İdarəsi nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi ilə bağlı sürücülərə müraciət edib. Müraciətdə bildirilir ki, nəqliyyat vasitələrinin texniki baxışdan keçmə müddətinin bitməsi ilə bağlı SMS məlumat almış şəxslər istifadələrində olan avtomobillərini texniki baxışdan keçirməlidirlər. Bunun üçün Bakı, Sumqayıt və Abşeron rayonu ərazisində yaşayan sakinlər, paytaxtın Sabunçu rayonunda yerləşən texniki müayinə mərkəzində, Lökbatan dairəsindən Yeni Yasamal yaşayış massivinə gedən yolun üzərindəki yeni istifadəyə verilmiş müayinə mərkəzində, Sumqayıt regional qeydiyyat imtihan və texniki baxış şöbəsində nəqliyyat vasitələrini texniki baxışa təqdim etməlidirlər. Respublikanın digər şəhər və rayon sakinləri isə yaşadıkları ərazinin aid olduğu Baş İdarənin regional qeydiyyat imtihan və texniki baxış şöbələrində avtomobillərini texniki baxışdan keçirə bilərlər. Son aylarda Sabunçu rayonunda yerləşən texniki müayinə mərkəzində əsaslı şəkildə aparılan təmir bərpa işləri, orada avtomobillərini texniki baxışdan keçirməyə gələn şəxslər üçün yaradılan şərait xüsusilə qeyd edilməlidir. Mərkəzdə görülən işlərin hər biri vətəndaş məmnunluğunu təmin etmək üçün həyata keçirilib. Müayinə məntəqəsinin ərazisində yaşıllıq sahələri salınıb, işıqlandırma sistemləri yenidən qurulub, texniki baxışdan keçməyə gələn avtomobillər üçün ayrıca dayanacaq istifadəyə verilib. Mərkəz ən müasir avadanlıq və ölçü cihazları ilə təchiz olunub. Qeyd edilən şərait Qaradağ rayonunda yeni istifadəyə verilən müayinə mərkəzində, Sumqayıt regional qeydiyyat imtihan və texniki baxış şöbəsində, eləcə də Baş İdarənin digər regional qeydiyyat imtihan və texniki baxış şöbələrində də yaradılıb. Sonda bir daha sürücülərin diqqətinə çatdırılır ki, təyinatından və istehsal ilindən asılı olaraq, qanunvericiliklə müəyyən olunmuş müddətdə texniki baxışdan keçirilməyən avtomobillərin idarə edilməsi, xüsusi texniki vasitələrin köməyi ilə aşkarlanır və bu xətaya yol vermiş şəxslər Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 339.1-1-ci maddəsi ilə inzibati məsuliyyət daşıyırlar.